Gecə saatlarında Rusiya ordusu növbəti dəfə Ukrayna ərazisinə dronlarla hücum edib. Cənub-şərq istiqamətindən buraxılmış 18 şahid dronundan 12-si vurulub. Digər 6 pilotsuz uçuş aparatının hansı əraziyə düşdüyü açıqlanmır. Ötən gün Lviv şəhərindəki faciənin isə miqyası genişlənib. Son məlumatlara görə yaşayış binasının raketlə vurulması nəticəsində 10 nəfər həyatını itirib. 40-dan çox adam yaralanıb. Raket hücumu nəticəsində həmçinin 50-dən çox mənzilə, onlarla avtomobillə ziyan dəyib. Ukrayna hərbi hava qüvələrinin məlumatına görə hücum 10 ədəd kaliber tipli qanadlı raketlə edilib. Onlardan 7-si vurulub.